Sis xəbərlərə 100% təbii doğma çay Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük. Hörmətli izləyicilər, Ermənistan son vaxtlar qırmızı çizgiləri keçməyə başlamışdı. Rəsmi Yerevan Kremlin ilə yaxınlaşdıqca özünü daha arxayin hiss eliyirdi. Rusiyanın himayəsinə güvənib Cənubi Qafqazda hərbi-siyasi gərginliyi artırmağa çalışırdı. Paşinyan hökuməti Kremlə siyasi bazarlığın bütün istiqamətlər üzrə Ermənistana sərfəli olacağından əmin idi. Ermənistan baş naziri Nikol Paşinyan bir tərəfdən hesab eliyirdi ki, Amerikanın bioloji laboratoriyaları ilə bağlı Rusiyaya güzəşə gedərsə, Kreml öz 5-ci kolonunu İravan qüvvələrindən yığışdıracaq və nəticədə Erməni baş nazirin öz hakimiyyətini qorumasında elə bir ciddi problemlər yaranmayacaq. Digər tərəfdən Paşinya hakimiyyəti Rusiyanın Ermənistanə himayəsini bərpa etdikdən sonra Brüssel görüşlərində əldə olunan əksər anlaşmaların icrazından yayına biləcəyini düşünürdü. Üstəlik rəsmilərvan Azərbaycan və Ermənistan arasında sülh sazişinin hazırlanması prosesini illərlə uzada biləcəyinə də ümid bəsləyirdi. Bərmənistan rəsmilərinin son açıqlamalarında bu ümidin təsirləri özünü göstərirdi. Məsələn, ondalıq 2 rəsmi Riyavanın Zəngəzur dəhlizi ilə bağlı anlaşmaları müxtəlif bəhanələrlə pozmağa çalışır. Eyni zamanda dağlı Qarabağ məsələsini və status mövzusunu yenidən gündəmə gətirməyə canadır. Üstəlik, adətən Minsk qrupu həmsədrlərinin fəaliyyətinin bərpasının vacibliyinə yönəlik açıqlamalar verir və bütün bunların bir-biri ilə şəkləgə regionda hərbi-siyasi vəziyyətin yenidən gərginləşdirilməsinə sülh prosesinin dolaştırılmasına hesablandığısa qəti yəni şübhə doğurmur. Onu da qeyd etmək lazımdır ki, İrvana son səfəri zamanı Rusiyanın xarici işlər naziri Sergey Lavrovun Azərbaycanın narazı salan bir sıra açıqlamalar verməsi də Paşinyan hakimiyyətini xüsusi olaraq həvəsləndirmişdi. Baş nazir Paşinyan bu həvəsin təsiri altında rəsmi vaxtını qıcıqlandıran mövzuları ön plana çəkmək üçün xüsusi canfeşanlıq göstərirdi və Azərbaycandan bütün bunlara sərt xəbərdarlıq mesajı ilə cavab verilmə ehtimalı da artırdı. Təbii ki, rəsmi vaxtın Paşinyan hakimiyyətinin qeyri-konstruktiv davranışlarına sərt reaksiya göstəyən gecikmədi. Azərbaycanın siyasi rəhbərliyi əvvəlcə Rusiyanın xarici işlər naziri Sergey Lavrova İran vandaca açıqlamalarına görə kəskin etirazlarını bildirdi. Ardincəsa rəsmi Bakı Paşinyan hakimiyyətinə də öz yerini göstərdi. Prezident vurğulayıb ki, Dağlı Qarabağ problemi artıq həll olunub. Ölkə ərazisində yaşayan ermənilərə isə hər hansı bir status verilməyəcək. Digər tərəfdən prezident İlham Əliyev rəsmiləvanın Dağlı Qarabağ problemi və status mövzularını bir daha heç vaxt gündəmə gətirməyəcəyi ilə bağlı anlaşmanın olduğunu da vurğulayıb. Rəsmi Bakı bununla Paşinyan hakimiyyətinə anlaşmaların pozulması ilə razılaşmayacağının mesajını vermiş oldu. Artıq Ermənistan cəmiyyəti tam dəqiqliyi ilə bilir ki, Paşinyan hakimiyyəti rəsmi Bakı ilə müəyyən anlaşmalara imza atıb və həmin anlaşmaların məzmunu Paşinyan hakimiyyətinin cəmiyyətə verdiyi açıqlamalarla kəskin ziddiyyət təşkil edir. Təbii ki, bu rəsmi irvana ciddi xəbərdarlıq xarakteri daşıyır. Belə ki, Paşinyan hakimiyyətinə mövcud anlaşmalara zidd məzmundaşıyan açıqlamaların cavabsız buraxılmayacağına mesajı verildi. İndi digər əldə olunan digər anlaşmaların da ictimaiyyətə silə biləcəyinə ehyam vuruldu və bunun Paşinyan hakimiyyətini Ermənistan cəmiyyəti qarşısında ağır vəziyyətə sala biləcəyi isə qəti şübhə doğurmur. Azərbaycan lideri Rəsmirvanın Minsk qrupu həmsədirlərinin sülh yaratma prosesinə cəlb olunması ilə bağlı tələblərinə də sərt reaksiya verir. Prezident İlham Əliyev bildirib ki, Minsk Qrubu həmsədrləri artıq öz fəaliyyətini dayandırıb. Bu məsələlə rəsmi Bakı məlumatlandırılıb. Və rəsmi Bakı dağlı Qarabağ probleminin həllini 30 ilə yaxın bir müddətdə uzadan həmsədrlərindən hər hansı məsələni müzakirələmək məhiyyətində deyil. Nəhayət, Azərbaycan prezidenti İlham Əliyev Səngəzur dəhlizi ilə bağlı Ermənistanın mövqeyinə də münasibət bildirib. Azərbaycan liderə vurğulayıb ki, Laçın dəhlizinin uzun müddətdən bəri mövcud olsa da, Səngəzur dəhlizinin fəaliyyətə başlanmasına hələ də əngəl törədilir. Rəsmi Bakı bu məsələ müsbət yöndə həll edilməzsə, Laçın dəhlizinin statusuna yenidən baxmaq niyyətində olduğunu qətiyən izlətmir. Ona da qeyd eləmək lazımdır ki, Rəsmi Bakı Ermənistanın indiki qeyri-konstruktiv mövqeyi nəticəsində sülh danışıqları prosesinin pozula biləcəyini qətiyən istisna etmir. Azərbaycanın siyasi dairələrində isə bəliyirlər ki, belə şəraitdə Ermənistanla sülh sazişinin imzalanması mümkün olmayacaq və yeni savaş ehtimalı ciddiləşəcək. Yeni savaşın başlayacağı təqdirdəsə, Ermənistan dövlətçiliyi böyük təhlükə qarşısında qalacaq. Psixoloq Süleyman Əkbər deyir ki, Qarabağla bağlı bu hərbi münaqişə süünidir və əslində bu Rusiyanın 1991-ci ildən bəri Azərbaycan qarşı apardığı bir vəkalət müharibəsidir. Eləcə də bizim Rusiyadan, metropoliyadan öz müstəqilliyimizi elan etməyimizin bədələdir. Burada Ermənistan Respublikası və dırnaq arası dağlı Qarabağ Respublikası vəkil kimi iştirak edir. Və Azərbaycan həmin vəkillərin başını əzən kimi Rusiya yeni sahibi meydana çıxdı. Bu gün də faktiki olaraq Azərbaycanın qarşısında nə Ermənistan stan nə də qondarma dalı Qarabağ Respublikası var. Qarşımızda neoimperialist Putin Rusiyası onun silahlı qüvvələri dayanıb. Mənim fundamental yanaşmam bunla ibarətdir. Odur ki, Rusiyanın Azərbaycanın suveren ərazisi olan Qarabağda yerləşmiş ordusunun sülhməramlı fəaliyyətindən danışmağı yersiz hesab eləyirəm. Nə qədər ki Rusiya imperiyası çökməyib və ya xodurusiya federasiyası adlanan bugünkü dövlətl imperiya siyasətindən əl çəkməyib, Azərbaycan Qarabağ problemini yaşamaqda davam edəcək. Ona görə də biz hazırda çalışmalıyıq ki, Ukrayna savaşında Rusiyanın tam məğlub olmasına mümkün olan dəstəyi verək. Bu mənada biz azad dünya ilə, qardaş Türkiyə ilə, NATO üzvü olaraq qatıldığı kollektiv qərb ilə bir yerdə olmalıyıq və biz nəzərə almalıyıq ki, birincisi bu savaşda Rusiya məğlub olmayana dək o öz imperiya siyasətindən vaz keçməyəcək. Bu haldasa biz Qarabağ problemini tam və qəti olaraq həll edə bilməyəcəyik. İkinci, Rusiya-Ukrayna savaşı strateji bir savaştır və bu savaşda resursları çox olan qalıb gələcək. Kollektiv Qərbinin resursları inansa Rusiyanın resurslarını müqayisə etməyə dəyməz. Üçüncüsü, yenə dünya düzəni qurulur və 1-ci və 2-ci cəhan savaşlarından sonra da, soyuq müharibədən sonra da yeni dünya düzəninin qalibləri müəyyən edilib və bu gün Rusiya soyuq müharibədən sonracı yeni düzənə qarşı çıxdığına görə bu savaş başlayıb. Bilirsiniz, dünyada iki fikir var idi. Birincilər düşünürdülər ki, böyük müharibə olmadan da yeni dünya nizamını qurmaq mümkündür. İkincilər isə deyirdi ki, böyük müharibə olmayana dair bu nizamı qurmaq qeyri-mümkündür. Mən də belə düşünürdüm və Rusiyanın Ukraynaya təcavüzü göstərdi ki, İncilər haqlı imiş. Müharibə olmalı idi. Düzdür, heç kəs müharibə olmasını istəmir. Uzun illər müharibə görmüş və onun acı və ağrılı fəsaddlarından yaşamış bir ölkənin vətəndaşı olaraq biz də bunu istəməz idik. Lakin təəssür ki, bu qaçılmazdı. İndi isə öncə dediyim kimi biz Rusiyanın bu savaşda məğlub olmasına çalışan tərəfdə olmalıyıq və Ukraynaya mümkün qədər dəstək verməliyik. Rusiya imperiyası ən azı zəifləməlidir ki, biz Qarabağda tam və qəti qələbə əldə edə bilək. Biz buna hazırlaşmalıyıq və səbəb elirəm ki, inşallah belə bir şansımıza yetişəcəyik. Dəyərli izləyicilərimiz, videomuzu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkürümüzü çatdırırıq. Bu cür videolarımızın davamı üçün siz kanalımıza abunə olun, bildiriş düyməsini aktiv eləyin, videonu maksimum şəkildə bəyənin, rəy yazmağı da unutmayın. Daha aktual dünya və ölkə xəbərləri ilə yenidən görüşmək ümidiylə hələlik deyirəm. Xəbərləri 100% təbii, doğma çay Azərçay təqdim etdi.